قال فبعزتك لو أجمعين إلا عبادك منهم المخلصين إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله ما بعد Ə demə İmam Buxarının səhihin oxumağa davam eləyirik. İmam Buxari növbəti babı açır, 18-ci bab. Buyurur Rəhiməhullah: "Bəbu men qala innal imanı huwa al-amal." Demə iqman əməldir deyən bir kimsənin kimsə babın adı belədir. Və buyurur Rəhiməhullah, ardınca liqavillahi təala Allah Subhanahu taala bu sözlərinə görə otil cennətul latī ūristu mūhā bimā kuntum ta'malūn və bu cənnətlərdir etdiklərinizin səbəbi ilə etdiklərinizin etdikləriniz əməllərin səbəbi ilə varis olduğunuz cənnətlərdir. Ruzuruf surəsi. Sonra Rəhiməhullah buyurur. Baqala iddetu min ehli el-ilm fi qəulihi taala. Və Allah subhanahu təala bu söz haqqında buyurur ki, bir qrup elməhli belə demişdir. Ən hansı söz haqqında Rəhiməhullah buyurur, sözün davamında: "Fə qurra bikə lə nəsəlanənhum əcməin əmmə kənu yaəmlun." Sənə Rəbbini and olsun ki, biz onların hamsından soruşacağıq əmmə kənu yaəmlun, etdikləri barəsində. Və İmam Buxari buyurur ki, El-Məhli, bəzi El-Məhli bu ayənin təfsirində demişdilər ki, yəni soruşacağıq nə haqqında? Ən qəuli lə iləhə illəllah. Yəni Allah Subhanahu buyuranda ki, biz onlardan soruşacağıq. Təfsirdə deyiblər ki, nədir soruşacağıq? Yəni lə iləhə illallah sözü haqqında. Sonra Rəhiməhullah sözünü davam edərək buyurur və qala li mislihada fəliyəmlil amilun. Və Allah təala buyurur və bunun üçün qoy əməl edənlər, çalışanlar, yarışanlar bunun üçün yarış çalışsınlar. Və sonra həcci də gətirəyəm çünki həccin ayəyə bağlı irtibatı var. Ona görə həccə oxuyaq, ardınca şərhi keçərik. Və İmam Buxari 26-cı həccini gətirir yəqulu rəhiməhullah alə həddəthana ahmad ibn yunus deyir ki ahmad ibn yunus demişdir o də ibn abdullah ibn e, yunus e, və musə bin ismail həm ahmad ibn yunus həm musə bin ismail musə bin ismail kimdir əttəburda ki onlar hər ikisi qələ hər ikisi rəvayət edib kimdən həddəthana e, ibrahim ibn saad demə ahmad ibn yunus onu deyim İmam Buxarın dövrü şeyxlərindəndir və İmam Əhməd onun haqqında, yani İmam Əhmədin yaşıdıdır. İmam Əhməd onun haqqında deyib ki, o dövrümüzün şeyxül İslamı Əhməd ibn Yunusdur. Musa ibn İsmailə Abu Zəkidə artıq keçmişdi, zikr etmişdi onun barəsində. İbrahim ibn ə, Sa'd ibn İbrahim ibn Abdulrahman ibn Əuf. Qala haddatha ibn Shihab. Buyurur ki, ibn Shihab bizə ə, demişdir İbn Cabdə bil kimdir Muhammed Müslim Az-Zuhri an Said ibn Musayyib. Said ibn Musayyib yəqin ki tanıyırsınız. Said ibn Musayyib Tabiinlərin böyüklərindəndir. Hətta bəzi cərhal aləmləri mütləq onların zikredirlər ki, Tabiinlərin ən böyük, ən elimlisi odur. Deyiblər fəzilətdə Uwais el-Qarni idi, Uwais el-Qarni. Çünki onun barında hədis var. Elmdə isə Said ibn Musayyibdir. Eee Zuhri özü buyurur ki, Məmmədədə hədis tələbinə başlayanda mənə deyirlər ki, əgər hədis istəyirsənsə, vaxt fix istəyirsənsə Səid Museseymin yanına get və deyir onun yanında 7 həc, 7 il, yəni dizində 1 gün kimi oturdum, dizin divində 7 il 1 gün kimi oturdum. Rəhiməhullah sağ ikən, səhabələr sağ ikən onlardakı məddinədə halqası var idi. Yəni fərqlərin böyüklüyü 7 məddənənin 7 fərqidir demiş də səbət. Səbət fuqaha. 7 məddənə fəqihlərindən biri idi. Əbu Hureyranın Fürəkənlidir, yəni qızının əri idi. 94 Hicrətin 94-cüsündə dünyasını dəyişib. Rahmatullah rahmetin vəsiyyan. Və Abu Hüreyra həndəsə rəqibdə ən çox bilən təbiinlərdəndir və bir çox alimlər onun mürsəllərini araşdırıblar və bəziləri deyib, hamısı, bəziləri deyib, əksəriyyəti səhihdir. Demək, Səyyid Məsəyib, həmin onun adında Səyyid Səid, Səid ibn el-Məsəyib var, ya Xətəyə ilə bir də var Məsəyib. Və ıı, fətəhə kəsrlə daha məşhurdur özü fətəhlə deməyi sevməzdi, inkar edərdi. Rəhiməhullah. Qala an Abi Hurayrata. Buyurdu ki, Əbu Hüreyradan qala an Rasulullah sallallahu alayhi və sallamə su'iləyul əmlu əfdal. Peyğəmbər sallallahu alayhi və sallamə soruşuldu, hansı əməl daha fəzildir? Hansı əməl daha fəzildir? Faqala Fə imanun billahi və rasulih. Və peyğəmbər sallallahu alayhi və sallam bu cavabına buyurur, bir Allah'a və Rəsuluna iman. Qilə sonra nədir? Sonra soruşulur, sonra hansı? Qaləl cihad fisəbilillah. Sonradır Allah yolunda cihad. Qilə qaləh, sonra nədir? Qalə hu hacun mabrur. Sonra soruşulur, sonra hansı? Buyurur ki, qəbul olmuş həcc. İnşallah həccin şərhi gələcək ayələrlə bağlı, ayələrə qayıdaq, ayələrin şərhində. Bu babda İmam Buxari mən qale innel iman huval əmal. Gördünüz kimi hədisdən götürüb bir başa, yəni həccin mənasından deyir ki, iman əməldir bu barə bu e, babda İmam Buxar bildirmək istirir ki, əməl imandır, iman da əməldir. Necə ki biz bundan əvvəl keçmişdik, ki, əməllər imandandır. Yəni iman deyəndə əməllər də de onun içə daxil olur. Burada isə gəlir ki, əməl iman özü də əməldir. Ə e, oxuduğumuz ayələri gətirir. Necə tilkə cənnətulləti uristumu habi maquntum ta'malun. Bu cənnətlərdir ki, etdiklərinizin sayəsində, etdikləriniz səbəbi sayə ilə varis oldunuz. Burada bir maqamun təamülun iki təfsir gəlib. Təamülun etdikləriniz, burada əməl bir qrup alimlər deyiblər ki, bütün, yəni hətt ayənin zahiridə odur ki, bütün əməllərdən söhbət gedir. Həm yəni daxili əməllər, yəni qəlbi əməllər, həm də cavarih, yəni orqanlarla, orqanlarla edilən zahili əməllər. Demək, sonra isə həmçinin dil edilən əməllər də bura ayənin ümünsünə girir. Əgər amma bir cür təfsir də var. O da nə deyir? Bima kuntum ta'malun. Ta'malun sözünü sələfdən təfsir gəlib ki, bima kuntum tu'minun. Ta'malun etdikləriniz, ey tu'minun iman etdikləriniz. İman etdiklərinizin səbəbi ilə. Yəni iman və həmçinin həm həmçin, hədisdə də keçdiyimiz kimi peyğəmbər sallallahu əleyhi və səlləmə soruşanda hansı əməl daha fəzilətli? Nə buyurdu? İman. Birinci buyurdu iman. Deməli iman Buxari bununla bildirmək istirir ki, İman özü nədir? Əməllərin bir hissəsidir. Və ikinci ayaya keçir. Orda nə buyurur? Sabbi rabbika lan'salanahu mecmain amma kanu a'malun. Sənin Rəbbinənd olsun ki, onlardan soruşula soruşacaq etdikləri barəsində və buyurur ki, rahimehullah, yəni burada təfsir bi mekanu a'malun, yəni söz, la ilaha illallah haqqında soruşulacaq. Demək İmam Buxari burada həm ümumi əməli qeyd etdi ayələrlə. Sonra gətirir, o bir sayan gətirməklə qeyd edir ki, əməl deyəndə həmçinin dildə əməldir. Və yenə üçüncü ayəni gətirir. Vaqəllilə mitl hədəfəl ya'mən lä'milun və bunun üçün çalışanlar da qoyun üçün bunun üçün çalışsınlar. Qeyd etmək istəyir ki, bildiyimiz kimi iman əməldir, əməl də imandır. Və hədisdə gəldiyim kimi soruşanda ki, ə, iman nədir? Soruşdu üzr istəyirəm, əməl nədir? Hansı əməl daha fəzildir? Bu buyurdu ki, sallallahu alayhi və sallam İman. İmanı əməl etdik. İmam Buxari sanki bu hədis, bu birinci oxuduğumuz ayələrin nəyidir? Təfsiridir. Bu hədis bizə incah edir ki, bu ayədə keçən "Bimə kuntum ta'amulun" etdikləriniz deyəndən məqsəd nədir? Ora həm etdikləriniz əllə, həm dillə, həm də qəlb nə etdikləriniz bura aittir. Yəni burdan məqsəd əsas vurğu odur ki, qəlbin imanı da əməllərdəndir. O da nədir? Qəlb əməllərindəndir. Aydın oldu da? ha oldu. Eee, yaxşı. Soruşulsa ki həmçinin e, bilmək lazımdır ki, necə şeyx Hüseyn buyurur, bu ayəni əgər biz lə iləhə illallahla təfsir etsək, yəni ki, iman lə iləllahdır. Bilmək lazımdır ki, burada kifayət söz yalnız kifayət deyil. Orda lə iləllah deyəndə onun içinə girən, onu gələştirən bütün əməllər də ora daxildir. Yəni Allah yanında mömin fayda verməyəcək, yəni mömin olmayacaq. İnsan əgər o Lə iləhə illallah sözünün arxasında onun məcbur etdiyi, onun vacib etdiyi aməlləri etməyincə. Və e, necə ki hədisdə gəlir, mə və məmin əhdin yaşadıən Lə iləhə illallah və ənnə Muhamməd rəsulullah sidqan min qəlbihi. Yəni Allahın la ilaha illallah Muhammadur Rasulullah olmağına yəni şahidlik verən qalbi sidqan min qalbihi sadiq olaraq qəlbindən şahidlik verən elə bir kəs yoxdur ki, Allah Taala onu cəhənnəmə ona haram etməsin. Burada yəni şahid yerədik qəlbindən şahidlik verən. Yəni o ər qəlbindən şahidlik versə mütləq o orqanlarında əməl öz ərkanlarında, xarici ərkanlarında özünü göstərməlidir. Həmçinin bu hədisdən nə çıxır? Yəni Lə iləllah nədir? Sözdür. Amma onunla bərabər Lə iləllah insanın cəhənnəmə əgər haram edirsə, bu demək ki, o adəmsinin imandır. Çünki iman olmasa cənnətə, yəni cəhənnəmə ona haram olmaz. Və eee bir də qeyd etmək, qeyd etməli olan məsələlərdən. Burda diqqət etsəz, Allah təala buyurdu ki, bima kuntum taəmalun. Etdiklərinizin Yəni Azərbaycan da biz bu məyəni tərcümə eləyə bilərik. Hərçənd etdiklərinizin səbəbində, etdiklərinizin sayəsində. Amma biz bilirik ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ilə belə hədis var. Lə yadxulu ahadun min, yə lə yadxuluc cənnət ahadun minkum bi aməlih. Sizdən heç biriniz öz əməli ilə, yəni, yəni əməli sayəsində cənnətə girməz. Oradakı bə bi aməlih. Burdakı bi məkuntum təaməlun. Ayədə nə deyir? Etdiklərinizin səbəbi ilə deyək, vaxt etdiklərin sayəsində. Amma hədisdə deyir ki, aməllərini sizi cənnətə daxil etmir. Bunun cavabı nədir? Cavabı odur ki, ayədə gələn bə ayədə gələn bə ki, ayədə gələn bə buna deyirlər bə, bə səbəbiyyə. Yəni bə səmaniyə deyilir. Bə səmaniyə nədir? Yəni əvəzində, qiyməti olaraq, onun qiymətində deyil. Hədisdəki gələn bə isə səmaniyədir. Yəni sizin etdikləriniz əməl, etdikləriniz əməl cənnətin əvəzi deyil. Siz etdikləriniz əməl cənnəti qazanmağa səbəbdir. Necə səbəbdir? Siz etdiləğiniz əməl Allah təalanın rəhmətini qazanmağınızın səbəbidir, Allah təalanın rəhməti sizi əhatə etməyinizin səbəbidir və Allah təalanın rəhməti sayəsində də hara girirsiniz? Cənnətə girirsiniz. Həmçinin ikinci məsələ soruşula bilər ki, Allah təala deyir ki, "Fə rabbika lanəs'alannə məcmaən." Sən rəbbim land olsun ki, biz onlardan hər hansından soruşacağıq və başqa ayədə bilirsiniz ki, Ar-Rahman surəsində Allah Subhanahu buyurur: "Faya'amadullā yus'alun 'an dambi insun və ləcən." Həmin gün öz günahından nə ins, nə də cin, nə insanlar, nə də günahkar soruşulmayacaq. Zahirən ciddiyyət də Allah təala burada el soruşulacaq, burada deyir soruşulmayacaq. Cəm nədir? Cəm odur ki, İbn Abbasdan gəlir. Qalə bu hədsin, ayənin təfsirində buyurur ki, "Ləyas'aluhum, hal alimtum kədə və kədə." lənəhü a'lem bəzəlik minhum. Allah təalladan soruşmayacaq ki, siz bunu etmisiniz yoxsa etməmisiniz? Çünki o özüqları daha yaxşı bilir. Əksinə soruşacaq: "Lima'amiltum kadəbə kadə?" Niyə belə etmisiniz? Yəni burdakı sual, xəbər, etmisiniz yox sual deyil. Yəni soruşulacaq nə məndəki etmisiz etməmisiniz? Soruşulacaq nə məndə? Niyə etmisiniz? Yəni sual təvbiq, danlaq sualı etdi. Əlbəttə ki, ittiham sualı ki, niyə etmisiniz? Bu bu yolla ayələrin içində cəm etmək mümkündür. Həmçinin ə, imanın ə əməl olmağına və vaxt əməlin də iman olmağına dəlil biz götürmüşdük. Leysəl <laughs> billəh entu vallu vucuhaqu muqribil məşriq vəl məğrib. Bağara surəsinin ayəsidir və biz Əbu Zərrdən hədis gətirdik ki, peyğəmbər sallallahu əleyhi və səlm iman haqqında soruşanda peyğəmbər sallallahu əleyhi və səlm bu hədisi oxudu. Və hədisdə keçəndə hansı əməl daha vəzifətlidir? Burada deyir ki, iman billəh və rəsulü. Yəni peyğəmbər sallallahu əleyhi və səlm nə etdi? İmanını əməl etdi və əksinə əməllərin ən fəziletlisi etdi. Və burdan çıxan faydalardan Murciə rədddir. Çünki əməllər imandandır. Murciə deyir ki, əməllər imandan deyil. Bu açıq aydındır ki, əməl imandandır. Və həmçinin hədsdən çıxan faydalardan əməl deyəndə əməl həm qəlbi məsələlərə, həm də orqanlara, əllər, yəni xarici ərkanlarla olan məsələlərə də əməl deyilir. Həmçinin hədsin faydalarından əməllərin bir-birindən fəzliətli olması hardan çıxartdıq? Sual: "Əyül əməli əfdal. Hansı əməl?" də həvəzdədidir. Həmçinin təvhidin əhəmiyyəti və onun ən vacib, ən birinci vacib olmağına e, qullara ən birinci vacib olmağına dəlillərməyi olmağı, və hər şeydən öncə təvhidin gəlməyidir. Nəyə görə imanın birlə vrəsi, iman da nədir? Lə iləhə illallah, təvhid. Və burada həmçinin yenə murciələrə, yəni kəlam əhlinə rəddiyə var. Onlar nə deyirlər? Əvvəli vacib deyirlər mərifə və ya xətt əvvəl vacib deyirlər ki, inkar hər şeyi birinci inkar edirsən, sonra isə ə başla. Elə bir sanki İslam'a girmək üçün birinci küfrə girməlisən, sonra İslam'a girməlisən. Amma biz deyirik ki, yox, ən böyüyü nədir? Tövhiddir. M. Abu Beyd el-Qasim sallam buyurur, rahimehullah, "El-İman əməlin min əmali, min əmalin ta'abbada Allah bih ibada." Bilinsin ki, iman, yəni bu hədisdən çıxan faydalardan qul əməllərinin bilinsin ki, iman Allah Taala'nın qullarına ibadat etdiyi, vacib etdiyi əməllərdən bir əməldir. Və iman ə, sözü gələndə bilmək lazımdır ki, hamısı əməlin üzərindədir. Necə ki, iman zuhridən gəlir, deyir biz kunna nauddu və kunna nara. Biz görərdik ki, əl-islama kəlimətən və imana amalan. Biz görərdik ki, İslam deyir, İslamı kəlmə bilərdik, imanı da əməl bilərdik. Yəni burada zahirən yenə ziddiyyət ola bilər ki, yaxşı biz peyğəmbər salsam Cibrilin hədisindən nə deyir? Deyir ki, iman Allah və Rəsuluna iman, axirət gününə iman, İslam isə əməllər. Burada məksinə ki sanki elə görsənir ki, deyir ki, İslam kəlmədir, iman əməldir. Yox, elə deyil. Yəni zahirdə İslam kəlmədir. Yəni Lə iləhəllah ilə islama girirsən. İman isə onun əməl, qəlbin əməllərinə, insanın qəlbindəkinə iman əməl nədir? Dəlidir. Və bunu bu kimi başa düşmək olar. Və qeyd etmək lazımdır ki, cənnətə girmək üçün mütləq-mütləq hər ikisi hər üçü əksinə lazımdır, vacibdir. Onların biri olmasa insanın cənnətə girməyi, yəni mümkün deyil və ya hətta ki çox az bir şansla. Eee, yəni iman əlbəttə ki, qəlbdən sözləndə söhbət getmir, məsəl əməldən söhbət gedir. Necə ki peyğəmbər sallallahu əleyhi və səlləm buyurub, dua dualarından biri o idi: "Əllahumma inna s'aluka al-cennətə." Nə deyir peyğəmbərim? "Allahım, səndən cənnəti istəyirəm." tək bundan yox, sonra buyurur: "Və mə qarəbə iləyhi min qavlin və əmal au əmlin". Və ona yaxınlaşdıran söz və əməldəndir. Tək, yəni cənnəti yox, həmçinin ona gedən əməlləri də Peyğəmbər sallallahu əleyhi və səlləm Allahdan istədi. Burda e, bir dənə də ım, sual çıxa bilər. Peyğəmbər sallallahu əleyhi və səlləm soruşdu ki: "Əyül əməlü əfdal?" Hansı əməl daha fəzildir? Dedi: "İman bilə, Allah iman". Sonradakı sonra nə gətirir? Ə, sonra deyir ki el cehad fi sabilillah. Yəni sanki vaxt sonra gətir həcc. Sanki delsək yaxşı, onda elə çıxır ki iman, cihad və həcc immandan deyil. Çünki Peyğəmbərəsəm iman dedi, sonra cihad, sonra ansı, sonra di cihad, sonra həcc. Sanki imanı olanları ayırdı. İbn Hecer deyir ki, burada iman deyəndə söhbət xass, qəlbin, imanın əsli olan qəlbi mənəfəsindən gedir. Çünki əgər biz demişdik ki, iman İslam bir yerdə gələndə aydı məna verir, ayrı gələndə bir yerdə məna verir. Yəni iman burada əməllərlə bir yerdə gəldiyi üçün, burada iman nədir? Qəlbdəki olan, insanın təsdiqindən, mərifəsindən, yəni imanından söhbət gedir. Və yenə sual ola bilər ki, Allah Subhanahu taala burada ə, cihadı həcdən qabağa çəkdi. Birinci peyğəmbər sallallahu ələyhissalatu vesselam burada birinci cihad zikr elədi, sonra isə həcc zikr elədi. Amma bundan qabaq keçmişsizlər də həcc önə çəkmişdi. Biz onda demişdik ki, həcc əməl hə Həc nəyə görə? Çünki birinci ceydi, onda keçmişdi. Çünki həc nədir? Fərdul ayn idi. Dedi ki, cihad fərdi kifayətdir. Burda isə cihadı əksinə önə çəkib. Yaxşı, zahirən ziddiyyətdir. Buna cavab verməyə onlar alimlər buna bir izahat verdilər. Birinci odur ki, məsələn həc gətirir. Bu, bu üçün, yedihi, başqa, kim sualla tək deyil. Məsələn, mən Səliməl-Müslimunə niyyəti və lisanihi başqa-başqa kim Səlimanlar əlindən və dilindən salamat qalan kimsələr. Başqa-başqa başqa hədislər bu sualı eyni suala verilən cavablar müxtəlifdir. Deyirlər ki, bu cavablar soruşanın vaxtına, soruşanın halına və soruşmaq vaxtına görə, dəyək, ahvalların yəni müxtəlif olmasına görə cavabların da müxtəlif olmasına dəlillət edir. Yəni ola bilər ki, bir zaman soruşanın halına görə Peyğəmbər sallallahu əleyhi və səlləm bircə cavab verib, başqa zaman soruşanın halına görə Peyğəmbər sallallahu əleyhi və səlləm başqa cür cavab verib. İkinci cavablarda olur ki, odur ki, burada deyir ki, eyül əməl əfdal Hansı əməl daha vəzliətlidir? Yəni peyğəmbər salsam buyur: "İman bilə". Burada e, yan eyl əməl əfzal deyəndə min eyl əməl, yəni əməl daha fəzliətli əməllərdən hansı? Yəni ən fəzliətli əməllərdən hansıdır? Peyğəmbər salsam sanki buyurur ki, əməllərdən filan, əməllərdən filan. Necə ki bizim dildə də var. Deyəndə ki, məsələn, ən yaxşı yer haradır? Ən yaxşı şəhər haradır? Desən, filan, ən yaxşı şəhər filandır. Yəni sən qəsdən də deyirsən ki, dünyadan yaxşı, qəsdən yəni yaxşı şəhərlərdən biri, işə şey yaramalı yerlərdən biri filandır. Bizim dildə də bu var. Həmçinin ə e, e, cavablardan biri də demək olar ki burada cihad əmal mütəaddididir. Cihad nədir? Keçən əməl, yəni fəzl, faydası başqa insanlara toxunan əməl. Həcc isə lazımdır. Yəni özündə qalan əməl. Əlbəttə bunu deyiris Əliməgəni mütləq burada e, qeyd etməliyik ki, həcc deyəndə söhbət orada istisna olmalıdı ki, söhbət vacib fərz həccdən yox, nafilə əzlərdən gedir. Yəni ki, sanki nafiləciləri cihaddan sonra gəlir. Həmçinin demək olar ki, o zaman cihad İslamın əvvəlində daha ehtiyac ehtiyacı var idi və vaxt əgər cihad qeyd etsək ki, müdafiə cihadıdır. Yəni ailəni, ümmətini, özünü qorumaq olan cihadıdır. Bu əlbəttə ki, dərhal mütləq və mütləq sürətlə qabağa keçir. Və İbn Battal buyurur rahimehullah Ət-təsdiq və avvalı manazil-i iman. Buyurur ki, təsdiq necə hədisdə qeyd etdik ki, burdakı iman deyəndə nə nəzərdə tutulur? Təsdiqdən söhbət gedir, daxili imandan. Hədisdə bir yerdir. Çünki iman əməllə bir yerdə gəlib, ona görə daxili imandan nəzərdə tutulur. Ət-təsdiq və avvalı manazil-i iman. İbn Həcər, e, İbn Battal buyurur ki, İbn Battal. Təsdiq imanın ilk mərtəbəsidir, ilk mənzilidir. Və ya lazımdır ki, ə, yəni musaddiq təsdiq edən bununla imana girir. E, amma bunu elə bir gərəkdir. Amma o tək təsdiq onun mənzilinin, cənnətdəki mənzilinin vəxt imandakı mənzilinin kamilləşməsini gərəkdirmir. Yəni insan mücərrəd qəlbində ictiad etsə, ləyləlatdədirsə təsdiq etsə, cənnətə girir, e, imana girir. Amma bu şərt deyil ki, o imanı tam kamiləşdirmişdir, o yuxarı mərtəbələrə qalxıb. Allah Subhanahu taala çünki tək təsdiqi kifayət etməmişdir. Amma onun quluna nə vacib buyurmuşdur? Fəraiz, fərzlər və müstəhəblər, və haramlar və başqa-başqa ibadətlər buyurmuşdur, vacib etmişdir. Və qullarından ancaq nə də razı qalmışdır? Təsdiqlə yanaşı iqrar, yəni dildən və əməlsiz də ə, təsdiq və iqrarla da razı qalmamışdır. Və mütləq onların sücəm olmalıdı ki, insan cənnətdə yuxarı dərəcələr cəl üçün verdik insan möminlərdən sayılsın. Və burada həmçinin hədisdə cihadın və həccin faydalarından da faydası da var. İnşallah o barədə geniş öz bablarında qeyd olunacaq.